Ötən il və bu il ayrı-ayrı yerlərdə hiss olunan zəlzələlər baş verib. 2024-cü ildə seismik və tektonik baxımdan mürəkkəb ilə olacaq. Bu sözləri Xəzər Xəbərə müsahibəsində seismoloq Qulam Babayev deyib. Seismoloq bildirib ki, Xəzər dənizində bir neçə hiss olunan təkanlar qeydə alınıb və bu digər ərazilərdə də müşahidə oluna bilər. Məsələ ilə bağlı Seismoloji Xidmət Mərkəzindən Xəzər Xəbərə bildirib ki, Azərbaycan ərazisi seismik bölgə olduğundan vaxtaşırı hiss edilən zəlzələlər baş verir. Qeyd edək ki, bir neçə gün öncə Azərbaycanın cənub bölgəsində 5 maqnitudada qeydə alınmış zəlzələ 6 rayonda 4 bal gücündə hiss olunub.